Əbşevə halında Sosial Müdafiə Nazirliyi az təminatlı ailələrə iyun ayı üzrə ünvanlı dövlət sosial yardımlarının ödənişini həyata keçirib. Nazirlikdən yayılan məlumata görə, ünvanlı sosial yardım vəsaitləri həmin yardım təyin olunmuş ailələri təmsil edən şəxslərin hesablarına köçürülüb. Hazırda 84100 ailə ünvanlı sosial yardımla təmin olunur. Bu yardım alan ailələrin sayı təkcə iyun ayında minlərlə çox artıb. Hər ailəyə ailə, ayda ailə orta hesabla 325 manattan çok ünvanlı sosyal yardım ödenilir.